E direi, bir namuram, yalan deyirsən. Məs, bak, klinus, mən sənə heç vaxt yalan danışmamışam. Timaya raddaya, ah, timaya raddaya, ah, la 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 la. Gəlim, lütfə, sən bilirsən ki, mən səni dünyalardan çox sevirəm, masuma. Ki, lübov maya, konuş. Bunda hər şey düz deyirsən sən. Da, da, konuş da düz deyirəm. Sən mən bir tanəmsən. Bax, Bəxtiyar. Ac. Onda olar səndən bir söz soruşum. Da. Məndən əvvəl həyatında kimsə olub? Məsir, nüştodi qavarış. Bax, sən bilirsən ki, mən neçə illər Ursiyyətdə yaşamışam. Orada ləpal verirdim, nə bilirsən? Bax, mənim o qədər rus klientlərim var ki, Nataşa, Maşa, Svetlana, Nadia. Hamısına bacı gözü ilə baxmışam, inan, bak, Yunus. Doğrudan, bəxtiyar. Heç yazımdan çıxmaz. Mən çağırdılar evlərinə. Gədirdik, bunlar da ruslarda yeyib içən millət. Yeyirdik, içirdik, şampandan partladırdıq. Səhərə qədər lerti. Sonra girirdim hamama, qəşək yuğunurdum. Çıxırdım çölə, görürdüm ki, Nadiya xalatda məni gözləyir. Bir də gördüm ki, Nadiya xalatını çıxardır, gəlir üstümə. Girdim, Nadiya, Ninada. Mı sestrayı, brat. Nadiya, Ninada. Nadiya, Ninada. Nadiya, umaləy. Ninada, Nadiya. Nadiya, Ninada. Nadiya, Məsir, ürəyim, nə olsun? Üçdə olsun, uyuşuruz, Məsir. Məsir, can. Nə oldu başıma, Məsir? Deyən, buzdur, nəsə gəlirim, qoyun başıma. Deyən. Buz yoxdur. Həmə buzlanmış, toyuq. Deyirəm, amma bu kənd solbası olsaydı, əl olardı. Baxdiyar, diz sümmə saçla, baxdiyar. Sub bişirsən sən. Məsir, nərat olma. Nərat olma, buz tapmışam, Məsir. Bir dəqiqə səbir ol, darvazanı bağlayım. Sənə aparıram xəstəxana, yaxşı. Bir dəqiqə səbir ol. Hala mənim günümə bax, hala mən evlənən günlə mən bəxtim gətirmir də qardaşda. Hər dəfə yadıma düşəndə dəl oluram. Hala mənim toy günümdə... Bəxtsiz yollar, mən öz toyumda bəy kimi durub rəqs edə bilməm. 6 saat bəy stolunda oturmuşdum. Məsimə! Məsimə! Maşın üçdür, sən Məsimə! Məsimə! Məsir! Məsir, rüzgü oydan! Məsir! Məsir, rüzgü oydan! Məsir! Məsir! Məsir, Məsir, Rusqoydan, Məsir! Məsir, Rusqoydan, Rusqoydan, Rusqoydan! Mən Məsir.
Ben ne talihsiz adamım. Ben ne talihsiz adamım. Ondan başa düşen birim ben evlenen günden bugüne ben baktım diye bile qara getirir. Her defa yadıma düşende əsəb hırsını öldürür. Toyumda yala, toyumda aşk getiren rəqqasa... Yaxşıdır ki, gitarist məni söndürdü. Hələ o söndürmək, bu söndürmək. Toy gecəsi də getdim, girdim yorğanın altında yıxılıb yatdım. Məsi? Məsi? Məsi, ayıldın Məsi? Hə? Ürəyim, üzvü görmüsən. Bəxtiyar, mən niyə bu günə qoydum? Məsi, ты что говоришь? Честное слово, я не понимаю, что случилось? Nə təhər oldu bu baş verdi, özüm də bilmirəm. Məsi. Məsi, gözümə kipir düşüb həyatım, deyən. Canım Məsim. Deyən. Neynirsən sən? Nə düşmüsən xəstənin canına? Bir imkan ver özünə gəlsin də, bir də bu soxa-soxda nə xəbərdi, nə olub, gözdə sağalsın da. İzvinici, mən o gözündəki kipriyi üfürürdüm, siz düzgün başa düşməziniz, bacı. Kipriyi düşüb, əlinlə götür də. Niyə dırmışmısan qadının üstünə? Çıxıb kravatın başına oyun çıxardır, deyir kipriyi üfürürəm. Çıx bayra, çıx tez elə. İzvinici, bu ne pravilnə qəvalidir? Mən kipriyi üfürürdüm. Nəysə, pəncərə aç qalıb, Svazniyak. Da, Svazniyak edib. Sən narahat olma, mən bağlayaram. Xəstə arvadın üstünə çıxıb oyun çıxardır. Arvad qaydırı bilən olub mənim üçün. Bu, ne pravilə qəvarı? Nəysə, yaxşı. Atama denən narahat olmasın. Gəlib çıxdınız. Ay, məndən əmələ gəlib daylarına oxşayan qurumuşsaqlar. Sizdən soruşuram. Adə? O Bəxtiyar xananın ki, 9 qardaşın bir bacısını vurub, xəstəxanalıq edib. Hə? Sizdən soruşuram. Ay, danış da! Danış da! Dədə, narahat olma, bacımızın qanın yerdə qoymayacaq. Hə? Sənin dilin də var danışmağa. Hə? Sən danışırsan, danışma! Dədə, elə təkcə mən vuracaq. Obsi qardaşlarımı da burada. Nə deyilsən, ana? Sən demək istəyirsən ki, mən bunlardan qorxuram. Bunlardan qorxuram! Heyf. Sizdən ötürü gecələr yatmayıb çəkdiyim o əziyyətdən. Bir şeydim ki, belə bir veç oğulları bulacaq. Gedib ağac əkərdim, ağac! Döşüvü açıb göstərməklə deyil, Gücünü göstər, gücünü! Olaydı burada mənim 9-cu oğlum Aynur.
O bəxtiyardı nədir? Onun qulağını tazı qulağı kimi kəsib yatırardı burada. Ax! Haradasan? Haradasan, ay ay? Bu bəxtiyar mənim bacım var. Alı hələ qulaq kəsən Aynuru yaxşı tanımıram. Eybi o, az qalıb. Aynur, rəis gəlir. Beyniyim, ala. Gözümə aydın gəlir. Çıxımı qabağına xəlsi səni. Aynur, səhərə qədər hamısını təhvil ver, sonra çıx. Oldu, rəis. Mənim Aynur binə oğluna apadılar tələmi. Reis! Qızartmalıq olsun, Pirelli. Qızartmalıq elə. Səndə qızartmalıq yaxşı çıxır. Doktor, salam əleyküm. Salam əleyküm. Doktor, izninizi, məsələnin həyat yoldaşıyam. Çox gözəl. Doktor, bunun xərci nə qədər olacaq? Yalan demək olmasın, qaqa. Sənin arvadının belində 5000 manat var. 5000? Ay, o 5000 çox oldu, doktor. Qaqa, gözün qabağında hesablayaq da. Dəvə döyül, at döyül. Bir arvaddır. Deməli, onbası əzilibdir. Hə? Onun bacım olsun. Elə bil, bir balası mostu qasıbdır. Bu eləyir 1500. Aha. Almacıqları budara düşürdük. Qaqan onları çıxardacaq. Elə bil, 5 kraska. Bu eləyir 1800 manat. Onurqasında problem var. Həkim 1300 istəyəcək, qələt eləyir. 1100 verəcək, qutarıb gedəcəkdir. Sonra dərmanı var, nə bilim, uzi, muzi. Hamısı bir yerdə eləyir 4955 manat. Qaqan 4950 manata arvadını zavodsko yığıb verəcək özünə. Ay, niyətə, doktor, niyətə? O üçün dor qoyub. Bununla düzələr, doktor. Qoqa, kəsdiyimiz çörək haqqı burada sən manqa çörək vermədin. O, bununla razılaşaq, geçsin. Alo, kimdir? Vay, salam qoqa, salam. Nə olub, ə, qaynananda? Araç satdıyıb. Budar daldan deyib, qabaqdan deyib. İli neçədir? Hədi, yaxşı, bunda sən belə elə də, gətir salaq bizim yamiya, altına, üstünə baxaq, görək nə olubdur. Davay, oldu, gözləyəcəm qadan alın. Davay, yaxşı. Yaxşı. Sən də beh verməyə yadından çıxartma da. Oldu, doktor. Oldu. Məsumanın qardaşları hamı tökülüb gəlib bura. Həyəcan yox, təlaş yox. Bəxtiyar, belə yerdə soyuqqanlı olmaq lazımdır. Vay, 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 qayınlarım, qayınlarım. Necəsiz, necəsiz, necəsiz? Salam əleyküm. Salam əleyküm. Salam əleyküm. Salam. Elbi ki, obşu görüşdük. Dədəmi sən axtarım. Dədəmiz, dədəmizə deyin ki, hər şey əladır. Yəni, bacınız etibarlı əllərdədir. Başa düşmədim, nə əllərdədə? Etibar kimdir, ola? Şəsya, abisnu. Etibar həkimin adı, deyə həkim. Yəni, hər şey nəzarətdədir. Akşi, bacımızı döymüsən, indi dədəmiz sə axtar. Nə? Dişdə o qalar iş. Bax, Klinus, mən sizə hər şey doğru deyəcəm. Mən elə bir ki, məsumanı balaca itələdim belə, o da yıxıldı, gözün altı əzildi. Mən də gedim soyuducudan toyu götürdüm, broiler, buzlu. Mən də sürüşdüm, broiler getdi dəydi onun başına. Sonra biz oturduq maşına, maşın halastoy sürüşdü, getdi dəydi divara. Nəysə, gedək, mən başa sala bilməyəcəm.
Tamam, hər əviz bari ayağından göçün, qaldıraq. Niyə əziyyət çəkirsiniz? Niyə əziyyət çəkirsiniz? Ay, qurban olun, niyə əziyyət çəkirsiniz? Şas, şas, yabustu. Rahat olma, sənin həmişə bizim başımızın üstündə yerin var. Ribiyata, minutus qaribiyata. Şas, yabustu. Ay, qurban. Kardeşim bir basın döver, ha? Oy! Yadızadır, öz soyumda gəlib mən yaxamdan tutub aparırsın mənim padvala. Aha! Əl dəyişin, əl dəyişin, sabah duşaqlar. Aa, bütün yolu əl dəyişə dəyişə əlləşdirmədiyiz yerim qalmadı. Ay! Ay! Oo, privet, Ərşad dayı, privet. Ərşad dayı, çox özür istəyirəm sizdən, yuxarıdan aşağıya danışıram. Qoy, bir dənə pasat qeyliyim, sizdən asobunu yaşıqdım. Yanım. Biraz bu tərəfə başını eləyin. Ay, sağ ol, kompas qıbiləni bu tərəfə göstərir. İzmirci. Bana oy! Zdravstvici, Ərşad dayı. Ərşad dayı. Siz bizim axsaqqalımızsınız, Klinus. Mən hər yerdə deyirəm, siz bizi axsaqqaldan da üstün adamsınız. Siz mənim atamsınız. Sizin 9 oğlunuz yox, 10 oğlunuz var. Rəhmətli anana şər atma. Onun adını lətələmə. Nə danışırsan? Ərşad dayı, mən demirəm ki, sizin mənim anamla nəsə münasibətsiz olub. Prosto yəqəbəri... Siz mənim axsaqqalımsınız. Füsü. Danışdın? Da. Hamısını dedin lan? Da. Soyun. Soyun. No. Niyet. Niyet, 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 niyet. Baxmayaraq ki, Ərşad dayı, mən Rusiyədə yaşamışam. Amma mən milli mentalitetimizi həmişə qorumuşam. Niyet. Evlad atanın yanında soyunmaz. Yet, yet, yet. Aya, indi sənin atımı da deyəcəyəm. Soyundurun bunu. Aya. Bəxtiyar. Sən qızı məndən alanda dedin ki, Ərşad dayı, 9 aydan sonra xəstəxanada görüşərik. Dedin, demədin. Heç 9 gündə keçmədi ki, sən qızı vurub xəstəxanalıq elədin. Əcəlam! Mən uğdardan öldüm, hə? Bilirsən, mən bir dənə uğdara ölən oğlan deyiləm. Qaynatamın əsası palıd ağacından idi. Apardı mən. Ay, mən təz evlənmişəm, heç bir il dur. O boydan rastxod eləmişəm. Bir il qalım, sonra yərsən, hə? 6-cı ay, 5 ay, umaləy, xaş edirəm, yalvarıram, 5 ay! Bəxtiyar! Qulaqlarımı aç, diqqətlə mənə qulaq as. Əgər bir də mənim qızımı sən incitsən, ya ona artıq bir söz desən, gətirəm. Miniska, burada bir-iki yer mənə belə çatmadı. Biraz arxaya ver, görüm onu necə elədi. Səv, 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 səv.
Bəs elə, başa düşdüm. Başa düşdüm. Başa düşdün? Da. Aşağı dayı, çox sağ olun. Siz məni elə incəliklə başa saldınız ki, yəni başa düşməmək mümkün deyil. Spasiba, bax. Belə başa salmağa görə Ərşad dayını bir ürəkdən alqışlayaq. Heç qorxdun. Ərşad dayı, yaşa Ərşad dayı. Malaki. Ay. Bravo. Tamaşaçılar, hər birinizi salamlayıram. Nə yaxşı ki, varsınız və qeyd edirəm ki, bugün kim var? Bugünkü qonağımız Rusiyadan gəlibdir. Nadiya xanım. Nadiya xanım, buyurun studiyaya. Nadiya xanım, xoş gəlmişsiniz Azərbaycana. Спасибо большое. Xoş gəldim Hidayətovna. Mən işu halalca ərim Baxtiyarı. Baxtiyarla 6 ay Rusiyada bir yastığa qoyduq başı. Sizin rəsmi nigahınız var idi? Ну да, конечно. Без закона идох. Baxtiyar zəng elədi Mollaya. Molla da arzu adlarımızı soruşdu. Sonra nəsə dedi. Mən də dedim qabul. O da dedi qabul. Sonra Baxtiyar 10 manat kontur göndərdi Mollaya. Теперь вот ещё Baxtiyarı. Şahin, Nadiya xanımın axtardığı Baxtiyarın şəkli bir göstərin. Bir göstərin baxaq. Bax belə. Baxtiyar, Təpəgöz Ərşadın kürəkəni Baxtiyardır, hə? Bu Məsumənin əli deyil. Bunun kitabı bağlandı ki. Bunun qaynatası bilsə ki, bunun belə işi var. Bunu yeni il qabağı ulduz əvəzi oturduzaq şam ağacının başında. Yavaş görüm, bu xoş qədəm kim Rusiyata gedir gəlir, hamısını tapır da. Hey, nəsil nəcəbətini hamısını tökür ortalığa. Baxtiyara baxayım. Vasifli bir yerdə getmişdi Rusiyata. Gedib orada arvad alıb. Hər gün baxacam bu verilişə. Vasif, əgər sənin arvadın Rusiyatdan gələ, bu bıçağı sənin elə yerindən soxaram ki, gəlib bütün günü mənim mətbəxtə badımcan soymaqdan başqa heç bir kişiliyə yaramazsa. Xoş qədəm, xoş qədəm. Sənin balaların başına döndüm, xoş qədəm. Ərin, doğuşun ayağının altında ölüm, xoş qədəm. Mənim adımı verilişdə çəkmə. Mənim adımı verilişdə çəkmə, yalvarıram sənə. Xoş qədəm qədəmlərimə qurban olun. Məni biabirləmə armadın yanında, xoş qədəm, yalvarıram sənə. Yənimə qudcı bitirəd, wow, qaq minə bəyit. Xaroşi çiviti, yaxşılarından qoy əzəm. Qədək, baxışda ya, bu gülləri... Kimin üçün bağlatdırırsan? Kimin üçün bağlatdıracam, arvadımsın. Hansı ki, o Rusiyadan gələnsin. Danışdı da. Sən də hər şeyə bir qulp qoymasan olmaz da. Arvadım Məsimə xəstəxanadan çıxıb, evə gəlib. Onsun hazır atdırıram. Sən canım, təzə komadan ayılmışam, deyən görək. Rus arvadı. Xoş qədəmin verişinə bir Rus qızı çıxmışdı. Deyir, mən Baxtiyarı axtarıram. Sənə şəkil göstərdilər. Bu Baxtiyarı? Ha, Baxtiyarı. Kim idi o? Svetlana? Yəl. Svetlana döyürdü. Adı bir qəribə idi. Nə idi o? Nataşa, yox, Nataşa. Nastiyə idi, ya bilmirəm. Nadiya! Ay, sağ ol, Nadiya! Maşallah. Vay dada. Mütləq. Xoş qədəm gələcək sizə. Özüm ölüm gələcək sizə. Dadi ilə ki, onda vəziyyət Rusiyadır ki. Boji. 35 manat. Gücün çatacaq.
Aa, mənlə hayda, sənlə hayda. Bu soğa soğda sən də mənə soğursan. Ala, arvat gəlib Rusiyyətdən. Bilmirəm neyinim, bu da mənə burada gül etəliyir. Ala, mən neyinəyəcəm indi? Aa, hanı gedirsən? Apar bu qəbrimi üstünə lazım olacaq. Sən bilirsən. Qaç, Bahtiyar, qaç. Buna bəhsizliyi bir üstün mən. Qaç. Tez, Bahtiyar, tez, qaç. Demin yıxıldı, Bahtiyar. Buna bəhsizliyi, buna bəhsizliyi. Nəfəs al, Bahtiyar. Nəfəs al. Amma nə bilənən günə mənim bəxtim getirmir, ha? Buna bəhsizliyi. Cəmatın 1 milyon kişisi gəzir Rusiyyətdə. Heç kimin zibili çıxmadı, bir dəmən zibili. Tezirə, Bahtiyar. Tezirə, Bahtiyar. Xoş qədəm gəlməmiş, özünü çatdır, Bahtiyar. Sən Məsumun xəbəri var Nadiyan gəlməyindən. Əgər xəbər varsa, mənim nəslimdə bütün diktavan geyinənlərin hamısını bir-bir. Yaman sakitçiliydi. Bilmirəm, bu fırtınadan qabaqki sakitçiliydi, yoxsa imumə sakitçiliydi. Əgər Məsuma xoş qədəmin verişinə baxıbsa, mən baxdım. Yəqin ki, məni öldürsə, müsülman kimi bastırar inşallah. Demək, 900 ayaqqabı yoxdursa, bu yaxşı əlamətdir. Hoş gelmişsin. Çok sağ ol. Günün necə keçib? Məsuma, sən inan ki, bax, Klinus, mənim heç bir günahım yoxdur. Mən təmizəm, Məsuma. İnan mənə, mən təmizəm. Bəxtiyar, nə olur? Yəni, deyirəm, bütün minutqanı yandırmada təmizəm, çinməyəcəm. Çinmirsən, çinmədə. Gördüm, gəlmirsən, mən də sənin çaysızdım. Ala, iç. Çay. Hədə çaydı, iç. Məsi, çayı o qədər ləzzətli dəmlənmişdim ki, bir nəfəsə içdim. Qaynar çayın hamısını bir nəfəsə içdim. Da, konechna. Bayaq necə dedim, Bəxtiyar? Günün necə keçdi? Belə.
normal. Dəqiq. Qanat bəxş. Sən niyə belə həyəcanlısan, Bəxtiyar? Ha? Stəkanı mətbəxə qoy, gəlirəm. Boşa. Ya uşa durub. Ya durub. Stolun üstündə adama girəcək. Tuvaletler koymayın. Buradan da kata çıkar. Ha, ellendi, ellendi. Hamısını ellendi. Her şey ellendi. Bildim sen karpuz koşturursan. Şimdi sen karpuz doğrayacağım. Doğrayacaqsan. Məsim, sən xəstəxanadan çıxmışsan. Sənə olmaz ağır işlər görmək. Qoy mən özüm məşğul olam. İndi sənə bir qarpız doğrayacam ki... Məsih, məni bağışla, Məsih. Mən yolumu azmışam, Məsih. Məni bağışla. Mən yolumu azmışam sadəcə. Neynəm sən? Yo, azmısan. Ya... Məsih, biz maşınımızı əzməmişik. Maşını qoymuşum ustaya. Gələndə piyada gəlmişəm. Yolumu azmışdım. Mən piyada ritki gəlirəm. Dizdə işdə. Krasat almaya. Lülülülü bopmaya. Məsih, bu süfrə bu gün nə ilə bağlıdır, aşqım? Bilmirsən. Niyyət. Bacın gəlir də, qonağımız var. Qoy bacı, qoy bacı. Ay, Məsih, mənim bacım var. Bəs demirdin, o setdəki qızlar mənim bacım. Şüto? Nadiya bacın gəlib. Nadiya. Məsih. Məsih, umalayı üçübə mən baxışdım. Məsih, tizmayış. Ya, löblü üçübə, Məsih. Məsih, bu bizim ailə problemimizdir. Gəl bunu öz aramızda özümüz həll edək. Çox xaş edirəm səndən, Məsih. Bura nə olar? Bura qardaşlarımı qatma. 9 qardaşımın xəbəri olmasın. Gəl, özümüz bunu rüşat eləyək. Mən, Məsih. Məsih. Bəs mən sənə dedim axı. Məsih.
Kimuti tak gelişmesi. Seninle yok, obursuyla. Oburuyorum. Ha, bunun bağlarına bak. Gel görüyorum. Ne diyorsun mu sana? Gel da. Hamusu mineceğim. Mineceksen? Ha? Onda xahiş edin, birinci beni min. Hala bir dakika diyorsun da, bu da ölürüm minilmeyden ötürü. Bir gel. Yerinde şıllak atırsın. Yerimde şıllak atıram. Minitska. Tak. Bunu siz istediniz. İndi kişisiz bir gelin kabama. Sen gel. Ne de? Ne durmuşsunuz? Başımıza hayret edip de. Vurun öldürün de vurun tümrün gezden bizi. Durun! Acımat! Kayınlar beni öldürür! Acımat köpeğinin! Acımat! Acımat köpeğinin! Yaman sessizliydi. Pencere de açıldı. Sirim, ben işe girim eve. Eyim başımı değişim sonra çıkım gedim. Ama yok. Bak diyar, kimisi evine girmek, kimisi paltarını uğramak şerefsizliydi. Alçaklığıydı. Sahir. Görüm ne tapabildim buradan. Ay Müsrem. Sen niye böyle tüz gördün ki? Öyle bir sen toya gitmeliydin ha. Ha görmüşsün. İştahı belirirdim üstümü batırmışım. Ben bu çönelerim anı. Otakta da orada dütülenmiş. Benim baktıma bak hala.
bırakmamışım. Olur mu yar? İki sevda çekenlerin cezası var yaman. İki sevda çekenlerin cezası var yaman. Her vaxtınız xeyir olsun. Üzr istəyirəm. Hacı baba Hüseynov bu mahnının peçadını vurub. Amma sizin özünüzə məxsus şirinlikləriniz var. Baxın. İki sevda çəkənlərin cəzası var. Bunu eləsiz. Elə bir ki partlatdınız. Bura gələ. Bəli. Bura gələ. Düz dur, ha, düz dur. Həyətdə tez-tez nəzik siqaret kötükləri görürdüm. Deməli, onları sən çəkmişsən, ha? Yo. Çox üzr istəyirəm. Birincisi məndə qalındır. İkincisi də ki, qardaşım, mən birinci dəfə bu həyətə gəlirəm. Yəni, mən heç kimi tanımıram, heç... İnanın, xanımı da tanımıram. Bəs hardan bilirsən, onun adı xanımdır? Hə? Adı xanımdır? Oy, dedi, mənim bəxtimə bax. Mən o mənada yox, yəni xanım mənasında deyirəm, yəni xanımdır. Birdə ki, qardaş, bilirsən, o üçün izmə iş. Məni düzgün başa düşün. Bilirsiniz, mən 9 qardaşın bir bacısını almışam. O birisi arvadlar Rusiyadan durub gəlib. Hə, deyən, hə, saxla görüm, hə. Mən ağıl danışmıyor burada. Göydən üç alıma düşdüyünə bilim, biri sənə bilim. Saxla! Hə, mən də kişiyəm, hə? Bilirəm, onun bunun evinə girib 100 lira hoqqalardan çıxmağın qayfı nədir? Amma səni bir şərtlə bağışlayaram. Hər şeyin necə olduğunu danış, çıx get. Klinus boğum, mən sənə doğrusunu deyirəm, qardaş. Hər şeyin düzünü dedim sənə. Həb, kəs səsimi! Bir dəqiqə lüt tutmuşam, sən öl, səni ləkəliyərəm. Şto? Olduğu kimi danış, çıx get. Yaxşı, onda mən sənə hər şeyi danışam, onda buraxarsan məni. Danış. Yaxşı. Bax, qardaş, sən evdən çıxan kimi arvadım mənə zəng vurur ki, gəl evdə təkəm. Mən də, qardaş, gəlirəm. Otururuq, yiyirik, içirik, sənə qədər şillənirik. Sən o aldığın viskilər, şokoladlar var. Sən gedəndən sonra bir dənə bəh-bəhlə oturub onları yiyib içirik. Gəl, görəsən. Ayıl da bir evindən maraqlan gör, nədir, nədir. Nə vaxta ki, mən bura gəlib gedəcəm, ha? Danışdım, görsən, hamısını danışdım sənə. Deməli, nəzik siqaretləri mənim arvadım çəkir, ha? Hələ, sən yatmısan bir qulağında. Nəzik siqaretləri çəkir, nə deyil? O nəzik siqaretləri sənin arvadından ikimiz çəkirdi. Yeyibisəndən sonra başqa ləzzəti var da siqaret çəkməyin. Hələ, mən bir dəfə dedim ki, arvad o, ha? Dedim, ha, bu kişini xəyanət edirsən. Dedim, hələ, kür onun kişi başına. Hə, ona heç nədən xəbəri yoxdur. Onlar da bizə rahat gəlirik, gedirik, orada şirlənirik, özümüzsün də. Bax, hər şey danışdım, qurban olur, nə olur, bıraq gedim də. Hə, gedirsən, hə? Hə? Hə, bizə də qardaşım. Bax, gördün, hər şey danışdım. Hə, get. Hə, səni şu qapında lüt tutmuşam, mən səni... Xanım! Xanım! Xanım, mənim baltam! Öldüm yenə, hə? Amma ölümün əkərləydi, ya. Hə? Hara gedək? Sən görmədin, mənim heç bir şeydə günahım yoxdur. Canımın dərdindən camatın arvadına şərətdim. İndi də vicdan əzabı çəkirəm. Nə olar, çox xahiş edirəm. Mənim üçün bir dənə şərait yarat, təzən ayılım camatın arvadını xilas edib. Xahiş edirəm sən. O qədər ölməli adamlar var, ged onları apar da. Bu nəzik siqareti çəkib həyata tullayan kişi var, ged onun tapa var da, nə olar, xahiş edirəm. Almır, hə? Dur da, dur! Dur, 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 dur,
bacım boyda taş düşsün sən təpəfə. Sən mənim görküm ailəmin yadağıdırsan, axı çıx bayra. Ah, əvəzi qurban olur, mən bilərəkdən eləmədim ki. Nəyi bilərəkdən eləmədin, ha? Mən sənə demədim ki, ha? Mən sənə deməmiş gəlmə, ha? Çıx. Nə? Nə sən gelməmiş də gəlmə? Səhv salmışsın. Nəyi səhv salmışam, Elbrus deyilsən sən. Ha, nə Elbrus, ey? Mən nahayda, sən nahayda. Deyirəm axı, bu Elbrus olmaz. Elbrusun səsi biraz qalın idi. Çıx bayra. Elbrus kimdir? Rədd ol, hər kimdir. Çıx bayra, heç kim. Çıx, çıx, çıx. Qaçma! Qaçma, alçıq! Ah! Bunu sənin bədəninə salım, səndən kebab edib səndə var! Ah! Papağımı yerə soxmağın azdır! Şalvarımı hara aparırsan! Qaçma! Başla, başla, başla. Nadia, sən bura gəlməyinə mən başma bir sənlə oynatmışsan. Sizin sən axtaran verilişindən narahat eləyirik. Tabaşasınımıza xayiş edilən məlumat verəliyiz. Siz niyə Nadia xanımı Moskvada qoyub bura qaçdınız? Ay xanım, bu müsahibə yeridir indi. Bura müsahibə yeridir. Gəl, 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 tələsirik. Nadia, gəl. Hamınızın boynu yerə soxun. Heç biriniz kişi deyilsiniz. Sən də kişi deyilsin. Əgər kişi olsaydın, salardın onu təbilinin altına. Qol qabırğanı sındırardın. Sən də kişi deyilsən, əgər kişi olsaydın, baltayla onu doğram-doğram eləyərdin. Sən vabşı kişi deyilsən. Aa. Döşümü, başımı göstərməklə deyil, e? Gücümü göstər, gücümü! Kişi ol! Kişi mənim 9-cu oğlum Aynurdur. Tut bunu! Dada! Bu ne dava? Benim 8 tane kardeşim ölüp beyim. Bəxtiyar benim bazım yetiştir. Bəxtiyar, ben çıkana kadar kulaklar üstümde olsun. Ben de sana kulaklarımı kesip boynumu asmasam, beni de Aynur demesinler. Yaxşı da Aynur, əsəbləşmə.
Dur gel oyunumuzu devam edelim. Ama oynaya be. İşimden yok da dayı. Aynur. Reis yaman azıb. İki tane kartof kızar gitsin. Bala dayan ne inirsin? Bala ne olur bala? Hani gelirim kartuşka soymaya da? Biz niye geldik bura? Hadi. Benim 9 tane kaynım. Bu kabristanlıktan başka ben her yerde aktarlar. Nadia, za što? Bahtiyar, parazit takoy. Sen beni edidin, benim atam hastaydı. Ben onun yanına gidip sen yanıma kaydacağım Nadinka. Ve sen ne dedin? Sen burada kızla evlendin. Arvadıyla bana hayanet edirsen. Nadia! Kimi ne yapıyor? Ha? Ты знаешь, почему я женился? А, знаешь? Потому что я шар упал. Понимаешь, что? Я тебя никогда забивал. Надя! Ты меня не забывал? Сен бильден это лгрзек, да меня кеймадон. Я тебе... Я тебе сейчас говорю, я тебе почему не звонится. Потому что они из-за меня телефона сломали. Я тебе номер потерял. Сейчас ты понял, я тебе почему не звонится. Бахтияр, сен меним адресми билмирдин? Телеграмма яза билмедин мене? Надя! А? Надя! Знаешь кто? Семье бросал, больше не вернуться. А я собрался вернуться к тебе. Надя, потому что я тебя очень, очень сильно люблю. Ты моя возлюбленная. Sen benim ilk sevgimsin, Nadia. İdi kimli. Ben de seni seviyorum. Nadia. Nadia. Возьми. Бахтияр. Какие красивые цветы. Sen iki daş arasında bunları nereden aldın? Nadia. Fikir açtım ki... Ben senin hatırına değdim. Onun için de dedim sana bir tane gül zakrit edeyim. Da. Bahtiyar. Bunlar niye 40 tane de? Что? 40? Profesör, bu dəqiqə bu gül səndən çox mənə lazımdır. Sən nə inirsən bu gülü? Onsuz da bu dəqiqə içəridə sən başın qarışıqdır. Hansı tələbədən nə almışsan, nə qədər almışsan. Onun açıqı uçatı gelir. Mən də baxışdım. Sənə soğudur, Nadia? Hə? Kırsal bizim maya, Lübof maya. Koy bunu biraz kızıştırım. Yavaş da işte artın sayın abi. Artı sıcığımız böyle geçsin. Ha.
dedim, bəlkə baxdır mədən deşilib səni. Qalın yəqə adam. Üzümdən başımdan hiss olunmur. Əgər başımıza gəlsə, maratonu o düzələcək. Yaxşı. İndi nəyə? Bəxtiyar hara tapar? Sən də üstünə, əyninə, başına bax da. Bu nə geyimli geyimlisən sən? Hə? Başa düşmədim, ha kişi. Nə olub ki mənim əynimə? Nə vaxtdan mənim qaraşım, mənim geyimimə qaraşır, ha? Çolda qalmışam, ha? Bir yana sakit ol! Bu nədir? Biz qardaşıq, biz barmaqla göstərilən qardaş olmalıyıq. Bizi barmaqla göstərməlidirlər. Biz Əlşad kişinin oğlanlarıyıq. Yumruq kimi bir olmalıyıq. Əgər bu gecə biz bəxtiyarı tutmasaq, anamızdan martıltı ilə əmdiyimiz su bizim burnumuzdan gəlsin. Əli. Gəlsin bizim burnumuzdan. Əli. Düz deyirsən. Əli, bizi vurun bura. Davay, gəl, gəl, davay. Biz qardaşıq, davay. Oynayın. Dayan, dayan, bir dana sigaret. Mən bu qızı tanıyıram. Bu bir iki dəfə mənim ət dükanıma gəlib, gəlib məndən ət alıb. Yəni, indi pul olmayıb, nisəyə götürüb, sonra bir şəkildə gəlib verib də. Yəni, bu, mənlə bunun ət söhbəti var, gedim özüm həll edirəm. Hara gedirsən? Ətin yeridir. Onun qardaşı ilə mən bratam. Məndən yaxşı onu tanıya bilmərsən. Mən o evə gedib gələn adamam. Mənim qabağıma çay çörək qoyublar. Sən narahat olma. Sən ət söhbəti verir, mən özüm həll edəcəm. Ay, bir dəqiqə gözə. Bayağımız bir yerə nə danışdı? Danışıldı, gedirik bəxtiyar gətirməyə. Mən böyük qardaşam. Nə deyirəm, o olmalıdır. Böyük qardaş təbaqıya, məhlədə bir dənə də balaca uşaq qalmayıb ki, muşalları çəkib qaçmasın. Küçük, nə deyirsən, nə deyirsən? Mən qalmışam. Bəl! Sən mənə qalmışam. Ölün, hə? Ölün, yerə girin, hə? Bir dənə sinəsi asıq görən kimi girdiniz, hə? Bir dənə. Bax, belə Lvovmaya. O zərbə başıma dəyəndən sonra bir daha ildim ki, meşanın ortasındayım. 9 qardaşın bir bacısı. Pristavləş. Bir dənə vız-vın zibilinə keçdim. Dedilər, ya bacımızı almalısan, ya da bu meşanın ortasında səni ləkəliyəcəyik. Razılaşdım, durdum, şalvarımı giydim, çıxdım, getdim. Mən indi səni düşdüm başa. Yaxşı, indi nə edəcəyik? Nadiyə, üstündə nanəli saqqız var. Yox, xoşdur. Neçə o? Batya. Da. Sən heç Rusiyada keçirdiyi günlərimiz üçün darıxmısan? Nadiska. Mən o günləri xatırlayıram. Mən sənin o isti nəfəsini xatırlayıram, Nadiya. Nadiska. Doğrudan üstündə nanəli saqqız yoxdur, hə? Yət. Neçə o? Minitska? Nadiya. İç qalmıyə. Elə bil, nəsə balaca.
Nadinka. Bilsen necə darxmışam o günlərim üstün, Nadinka. O isti nəfəs üçün, Nadinka. İtikam ne, Nadinka? İdum. Nadinka. Sen bir şey gördün Nadinka? Ha? Ha? Evet. Bacım, sen ilk tefiki kimi heyecanlanırsan. Нет, красавица моя, нет. Иди ко мне, Надя. Ахшамыныз хе. Bir şey var, çarp ver bana. Uy, Nandeli şarkı taptım. Nadia, bu ayaklar lazım idi. Nadia indi yok. Nadia. Polis! Polis! Da. Dağ elimi ver, polis! Polis! Bak, burada da, burada da bak. Burada da bak, gelmemiş. Gel, polis! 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 Bir neseden sonra bize üzümeyin, çok karşı eden bize kömeyin. Şidir Koncu zombi! Siz de zombisiniz! Deniz Han! Dursat yanlış! Sen ne inadın Nadia? Dursat yanlış ha! Polise vurma olmaz, sen ne inadın? Zombi, nedir? Polis zombi olsa da onu vurma olmaz. Sen bilirsen bizim kanunlarımıza göre, 106. maddeye göre bizi tutacaklar. Gel! Pul vermiyor lan. Hadi babaya. Sen orada görmüşsen kulağına 200 manat pul versinler ha. Maksimum 100 manat. Begol, begol tezine. Sen ne yaptın, ne yapıyor? Gel baba, gel baba, arabadan geldi. Biri de geldi buradan. Bu biri de buradan gelir. Gel, gel, gel. Gel, gel. Nadia, buradan kaçıp çıkmak lazım. Nadia, buralara bak, gör. Bana ver öldürüp onları. Hayş ederim. O malayı cipe. Bir defa da ne olur bir defa ben hayşımı yerine edeyim. Hayş ederim. Hayş ederim. Bana kişi ol. Bir defa kişi ol. Lan ne olur sözümü yere salma. Olabilir de ha. Hala. Geldiler. Hala geldiler ha. Hala bir de ha ne olur. Hala bir de ha. Bahtiyar, sen normal mi? Bahtiyar, Bahtiyar, sen normal mi? Tohta, tohta. Что случилось, Надя?
Qorxa bir yuxu gördüm, Nadya. Qardaşlar yenə də sənə meşəyə aparmaq istəyirdilər. Ləkələmək istəyirdilər səni. El eləsəydilər, dərdi yardı. Kəş elə olaydı. Nadya. Bugün mənim arvadımın 9-cu qardaşı türmədən çıxır. Gələk sən də götürəm biz qasaq Rusiyada. Yoxsa o məni tapsa, Nadya, bilirsən, məni meşəyə aparıb neynəyəcək? Nadya. Neynəmək lazımdır? Neynəmək? Davay, payaxili. Davay, payaxili. Davay. Qardaşlar, Allah qafız atsın. Sağ ol, Nadya, Allah sağ ol. Aynur, sənə bir söz deyim, demə. Onu bil ki, onu bil ki. Sən yeganə dustaqsan ki, ad qoydun getdin. O sənin o pişirdiyin o kartofların dadı var ha. Damağımızdan gedməyəcək. Reis, ürəyin istəyən vaxt qonağım ola bilərsən. Hər iyi. Yaxşı. Hər iyi. Bax, ciyar, sən hara qaçmaq istəyirsən? Bir şəhərə gedin. Unutmayan. Stoy. Sonra deyəcəm. Birinci bizə maşın lazımdır. Ne lazımdır arkadaş? İzmirin şehri... Buradan Ayna Sultanova'ya necə gedmək olar, qardaş? Hə, heç. De, ged oradan 1200 kəyir çıx ged. Da, oradan, ha? Da. Spasibə. Hala, mənim bəxtimə bax, hala, sənə. Hayya. Hala, maşın kimə var? Saxla maşını! Buna bax, ha. Ha, sən öl, mənim baxdım gətirmirdi, hə? Yaxşı. Get, sənə yaxşı yox. Yadınızdadı da, son zəng günü direktor. Zəngi vermə deyə mənə. Soxdum, getdim Suroka. O olmasaydı, indi bu söhbətdən heç biri olmamışdı. Narahat olma, qardaş. Biz yanındayız. Deyən görüm, hala. Elə də sinəvi açıb üstümə gəlirsən, elə bil. Gözümü yumsaq, qulçaqlasam, elə biləm xalam be. Ay, mənim maşımda yerə qoymuşsunuz. Ay, dedik türmədən çıxmışsan da, maraqlı olsun. Mən türmədən çıxmışam, rotdondan çıxmamışam. Qardaş, sən narahat olma, lazım olsa sən laf başımızın üstündə aparacaq. Sən bizim başımızın tacısan, dedik. Getirin, getirin uşaqlar. Allah, bir dəqiqə, bir dəqiqə. Qoy yerə. Həvə doluşun maşına. Həvə orada gezin. Gəl, Nadya. Mənim taqətim qalmadı yeriməyə. Biz bura niyə gəldik? Nadya, vizyon normal. Həm mənim atam gəl burada yaşayır, atam gəl. Həm bir dən onlara dəyək, sonra çıxıb gedək.
Gide göre evde kimse var yoksa yok. Bahtiyar, sen ne filmine gelmişsin? Sen boş hata aktarırsan. Ne boş hata? Ben pasportum kalıp orada. Gide göre pasportumu da var mı dedem yoksa yok. Gel buraya, gel. Hadi ya. Senin aklına gelen fikir de pis fikir de. Hadi şimdi ben. Nadia, ha? Atamın kanlı köyüne. Nadia, maya papa, Mirla. Bunlar hamsı o. Aynur'un işlerdi. Ah, Aynur, ha. Ha, türmeden çıkıp gelip ben atamı uğrayayım. Yaxşı, mən səni həqiqi Aynur eləməsəm, mənə də Bahtiyar deməsinlər. Ştumina! Ştumina! Görürsən, Nadia? Soyun, Nadia. Soyun, Nadia. İzmirin, Nadia. İzmirin. Başımı tutmuşum, Nadia. Bilmirəm, neyin deyirəm, Nadia. Baya papamın verilə, Nadia. İzmirin. Nadia. Nədə la? O boyda sırok yatasın. Qucağı da gələcək. Nədə yala? Ata! Mən gəlmişəm, ey oğlu! Aynu! Dadamız evdə yoxdur. Nə danışırsan, anasın? Necə ya atam yoxdur? Haa, Rəşad dayı, vəziyyət necədir? Deyirəm, sənin bu cür nə gözəl figuran varmış. Niyə gizlədirmişsən? Ha? Ay, oğul. Ayıb da axı, sən mənim yeznəmsən. Gə pərdəni açma. Ərşəd dayı, bu vidfası ondan sonra pərdə qalar. Ha? Ha, Bəxtiyar ağa. Kim? Bura ver, ağa. Alo. Nə deyirsən, ala şaka? Ala, haradasan yerimi dinlə. Gəlin, ağa. Ala, atamızı Bəxtiyar oğlayıb. Dolun maşından.
Neyinirsiz hala? Narda gedeceğim. Hadi aç kucağıma gedeyim de. Hani biri kalmıştı söhbete kucağda gedim hala. Hadi şu rett olun bayra. Geldi Papu'nun yeni imici. Hı? Bu ne de la? Ay Skatina! Ben sen benim atamı uğrayanda bilmiyordun ki ben de senin atavu tapıp ona gelinli paltar giyindireceğim. Ha? Sen ne danışırsan? Sen atamı uğramamışsın. Abi kim kaçırdı? Bana bir evi kim karaba yöne koymuştu? Benim atamı sen kaçırmışsın. Şas. Minitska. Da papuçka. Hadi Bəxtiyar. Ay sen harda sana da? Ay sağ olun oğlum. Bana dedin evi ver Ərəblərə, ben de verdim. Ay ben bir de gələt edirəm bu Ərəblərə, ev vermərəm. Bilirsin evi ne koyublar hadi. Bura bakayım, bura bakayım. Çeçubu döküblər yerə, köynəyimin üstünə. Orada paskin sapsarını bilmirəm, orada pipi içimlər nədir? Aya gedim tuvalette de bunlar karpuz yiyemler. Zalim oğlu zalim. Sen bilirsen gedim sen. Seva papa. Danışarak oldu. Bahtiyar, что случилось? Aynur, очень извиняюсь. Burada biraz ne durumunuz, ne tarz? Anlaşmamazlık. Da, anlaşılmamazlık. Baş verib, mən çox üzürsüm. Bir siz mən bilmədən, yəni mənim atam evi ərəblərə kvartent verib. Ərəblər də evi dağıdıb, xaraba günə qoyublar. Mən Ərşad dayıdan da üzr istəyirəm. Nə deyəm? Sən get, Ərşad dayının şalvarını gətir, qoy yubqasını dəyişsin. Gir, gir. Ala! Ala, bazımı xəstəxanalıq elədin. Dinmə. Nə dedin? Aynur, umaləyiz, bir nə da? Bazıma xəyanət elədim. Yenə də səsimi çıxardım. İndi bu boyda axsaqqala. Giyindirmisən arvad paltarını, otuzdurmusan burada. Fikirləşirdim ki, bazımın əri sən. Patolog, bir qulağı kəsəm. Nə dadı? Yaşası abisini öyrəm. Sənin indi. İki qulağımı da kəsməsən. Heç bu yufqalı kişinin oğlu da öyle. Ah, yine lan! Anama deyin. Balası gene. Biraz bunu boş bağla da. Oğul, sen bir diyan. Ata nəsiyyətinə qulaq as. Gör mən nə deyirəm. Aqsaqqala qulaq as. Aqsaqqal bizim böyüğümüzdür. Hər bir ünsiyyətə gedən kişinin orada gözü yaşlı sarı saçı var. Sənə bir sirrin üstünü açmaq istəyirəm oğul. O vaxtı ananla toy eləyəndə Tanya gəlib çıxdı. Bu məsələni ancaq dayılarım bildi. O biləndən sonra mən hamınıza bir gözlə baxmışam oğul. Dayın gilin üzü qara olsun. Birinci dəfə deyir ki, bu arvad paltarı geyinirəm. Mən... Biz nə alam?
Bahtiyarım, burada simyası var. Bilseydim böyle cencələ salmazdım. Bağışlayın. İzniniz, pожалуйста. Очень извиняюсь. Ağsaqqal sözdə qulağısı oğlum. Yəni, irəli gedərsən. Da, Arşad dayı. Ya, pravilə qalar. Ata nəsiyyətinə qulağısı oğul. Bakıdan Moskvaya gedən qatara birinci platformadan minik başlayır. Bakıdan Moskvaya gedən qatara birinci platformadan minik başlayır. Bax, Nadya, nömrəmi vermişəm sənə. Nə lazım oldu, mənə WhatsApp qoyasın. Bəxtiyarə yazma, ha. Yaxşı. Bəxtiyar, mən sənə bir söz demək istəyirəm. Da. Sən bilirsən, sənin bəxtin niyə bağlıdır. Ona görə ki, mənim anam sənə rus cadu eləyib. Əgər istəyirsən, sənin bəxtin açılsın. Mundarla onu və bulvara atarsın. Götür. Спасибо, Nadya. Ну вот, мен поездом гелип, мен гедирем. Nadya. Яхшы ол, Nadya. Да. Яхшы, кызым. Бір дегі бұда гел. Сене бір мектуп вереceğim. Бақ, бұлда телефон, адрес, һәр шей бар. Бір гүн менім Таниямын адресідір. Diyersen ki, Erşad Xalastoy. Sen girersin bana. Erşad dayı. Yani gözüm üstü. Yatından çıkartma, gözlüyür ama. Gözüm üstü. Yakşı, ben giderim. Sağ olun. Sağ olun, Erşad dayı. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. He, kızım. Bundan sonra xoşbəxt yaşayarıq. Salamat qal, Nadya. Bəxtiyar. Любовь моя. Светлана? Светлана, ты что здесь делаешь? Как хорошо. Эйдар, это твой папа. Папа, папа, я так скучал по тебе. Я тоже. Алло? Хошгадам Гидаетовна? Нет, все хорошо, я его сама нашла. Да, он здесь. Да, мой Бахтияр. Şaka. Bura götür ana qulağımı. Vəziyyət Rusiyada.